Salam, hər vaxtınız xeyir olsun. Hər şey sizin üçün verilişi yenidən efirdədir. Mətbəxtə xanımlarımızın ən çox istifadə elədiyi məsul hansıdır, Fərhanə xanım? Tava. Tava. Bizim sizə təqdim edəyimiz tavaları isə iki tərəfli tavadır. Bəli, indi biz sizə hörmətli izləyicilərimiz hələ bizim iki tərəfli tavalar haqqında danışacaq. Onların istifadə qaydasını, yuma qaydasını, necə, nə baş verir, hamısını Fərhanə xanımla sizə birlikdə izah edəcəyik. Baxın, xanımlar. İki tərəfli tavanı, demək ki, içərisində qaşığı da var özünün, demək ki, bundan istifadə olunur, rezini var, bax, belə bir rezindir, silikon bantdır, bəli. Gəlin, izah eləyək xanımlarımıza. Gördüyünüz kimi xanımlar, özünüz bilirsiniz ki, tavada istənilən bir məhsulu qızartmaq olar. Gəlin. Amma bu vaxt aparır, yağlar hər tərəfə yayılır, əsas da balığı pişəndə. Balıq, toyuq. Bəli, qızartma olanda yağlar sıçrayır, qazın üstü evdən qoxu gəlir. Bəli, vaxt aparır. Vaxt aparır. Bunda, demək, yağı tökürsən, əti qoyursan, bir üzündə balıq qızartmaq üçündür, bir üzü toyuq üçün. Zorlarlandı, yəni çıxıntıları daha fərqlidir. Amma ət bişirən hissəsi isə gördüyünüz kimi... Ət, tabaka da pişirmək olar burada. Demək, yağı tökürük, qızır, yağı tökürük, toyuğu və yaxud əti qoyuruq, qapağını kip bağlayırıq. Demək, bunun üstündəki rezin, silikon band, bunu elə tutacaq ki, çölə nə yağ buraxacaq, nə də ki, qoxu. Tərənə xanım, gəlin xanımlara izah eləyək görək, bu silikon band nə üçündür? Yeməklərimizi bişirəndə, Tərənə xanım, mən özüm bu tavalardan istifadə etdiyimə görə, mən bilirəm bu tavaları xanımlar bəylər. Mən də istifadə eləyirəm. Demək ki, bu rezin silikon band bunun buxarını, yağını, qoxusunu bayra çıxmağa qoymur. Demək, lap sadə desək, tabaka pişiririksə toyuqdan. Toyuğu, tavanı qızdırırıq, yağı tökürük və toyuğu qoyuruq üzərinə və bunu örtürük. Sonra tabakanı, toyuğu çevirmək lazım deyil. Tavamızı belə çeviririk, çölə nə yağ buraxılır, nə bir şey. Ay, sağ ol. Və qoyuruq qazın üzərində iki tərəfli toyuğumuz hazırdır. Bir də xanımlar, mən qeyd etmək istəyirəm. Bizim tavamızın özəlliyi bundadır ki, içərisində olan məhsulu adi tavalardakı kimi çevirməyə ehtiyac yoxdur. Tavamız iki tərəfli olduğu üçün sadəcə olaraq tavanı çevirmək kifayətdir. Bir də xanımlar, gördüyünüz tavamızın tutacağı da çox təhlükəsiz bir materialdan hazırlanıb, həmçinin maqnitlə bağlanır. Yəni, yemək bişdiyi bir vaxtda tavanın ağzının açılma ehtimalı sıfıra bərabərdir. Yəni, bu da təhlükəsizliyə gəlib gətirir, çıxardır ki, əliniz yanmayacaq, həm əliniz yanmayacaq, həm də dadlı bir şəkildə yeməyinizi hazırlaya biləcəksiniz. Mən mövsümüdür deyə demək istəyirəm, Tərənə xanım. Siz də aşbazsınız, özünüz də bilirsiniz ki, indi balıq mövsümüdür. Amma balıq bişirmək bizdə çox bir vaxt aparır. Həm qoxusu kənara yayılır, həm yağlar sıçrayır, həm də çox insan bunu hövsələsi çatmadığına görə gedirlər rahat bir şəkildə hansısa bir restoranda balığı sifariş edirlər, sadəcə yeyirlər. Amma xanımlar, buna ehtiyac yoxdur bizim sizə təqdim edəyimiz tavalarla. Çünki, Tərənə xanım, elə siz danışın, baxın. Bu tavanın bu hissəsi ilə balığı, demək, yağı tökürük qızandan sonra. Balığı qoyduq, qapağını bağlayırıq. Sadə bir şəkildə qazın üzərində qoyuruq və gedirik, işlərimizi görürük. Analarımız var da, yəni məşğuldur, başları çox qarışıqdır. Ev işlərinə, uşaqların tərbiyəsinə, hələ bunu yemək də bişirmək lazımdır. Amma gördünüz, bu tavaları sizə təqdim edirik, qoyursunuz bişirməyə, 10-15 dəqiqə gedirsiniz, işimizi görürsünüz. Bəli, arada sadəcə olaraq gəlib fırladırsınız tavanı, sonra yenə də gedirsiniz, işinizlə məşğul olursunuz, bir də gəlib görürsünüz ki, yeməyimiz artıq hazırdır, övladlarımıza təqdim eləyə bilərik. Tavamızı bir də Tərənə xanım, mən qeyd etmək istəyirəm ki, xanımlara, tavamızın içi keramik örtüylüdür. Bəli, keramik örtüylüdür, paslanmayandır, çox gözəl də təmizlənmə qaydası var, rahat bir şəkildə yuyulur. Bəli, yuyulur. Tərənə xanım, daha bir özəllikdən danışmaq istəyirəm ki, tərəfi tavamızın gördüyünüz bu kanal. Xanımlar, bu kanal nədir? Mən istifadə edirəm, ona görə bilirəm ki, bu kanal nə üçündür? Deməli, yeməyi bişirirsiniz. Yeməkdən artıq yağları, artıq suları hara gedir? Bəs xanımlarda sual yarana bilər. Buxarlanır, demək, burada yığılır. Bura yığılır, çox rahat bir şəkildə yığılır, su yığılır bura. Yeməyinizi bişirdiniz, qoydunuz hər hansı bir qaba və
o yağlar haradadır? Bəs burdadır. Bu həm də dieta saxlayan xanımlar üçün özəllikdir ki, yəni yeməklərimiz çox yağlı olmur. Yağsız da bəli, öz suyunda, demək buxarda bişə bilər, hazırlanır. Bəli. Biz əlavə edək ki, ona xanımlarımız bu tavanı sifariş etdikdə əlavə olaraq tavanın içində bir ədəd silikon bantı gələcək, bir dənə önlüyü gələcək və mətbəx qaşığı gələcək ki, yeməklərinizi rahat bir şəkildə çevirə biləsiniz. Budur. Tərənə xanım, daha nələr bişirmək olar bu tavanın içində? Siz aşbazsınız, siz daha yaxşı bilirsiniz. Bəli, Zərinə xanım, bunda sulu xörək də, hətta çörək də bişirmək olar. Vay! Bəli, sulu xörək suyun hazırladılar, tökdülər hamısını, suyun əlavə edirlər, ağzı örtülür, heç bir yana su dağılmır. Sızılması olmur yəni? Sızılması olmur, bəli. Belə bir buxarda bişir, hazırlanır yemək. Çörəyi də xəmri elədilər, çörəyi qoydular içərisinə, qapağını bağlayırlar. İki yüzlü çevirməklə hər iki tərəfi də çörəyi rahat bir şəkildə bişir, bəli. Tərənə xanım, mən bir şey danışım. Deməli, mənim anam öz ad günümdə bu iki tərəfli tava vasitəsilə tort pişirmişdi bir dəfə. Yəni, xanımlarımız, əgər övladlarımızdan deyək ki, kimisə ad günüdür və yaxud evinizə qonaqlar gəlir, tortu özünüz bişirmək istəyirsiniz, hər hansı bir şirniyyatı özünüz bişirmək istəyirsiniz, resepti ilə hazırlayırsınız xəmirimizin, iki tərəfi tavamızın içinə qoyursunuz, ağzını bu şəkildə bağlayırsınız və gedirsiniz işlərinizi görməyə, qonaqları qarşılamağa, hazırlaşmağa gedirsiniz. Gəlib görürsünüz ki, tortumuz, artıq şirniyyatımız hazırdır. Bəli, bəli, gördüyünüz kimi bizim iki tərəfi tavalarımız çox funksiyaldır. Yəni, həm balıq bişirə bilərsiniz, həm toyuq, tərəvəz, kartoşka, çörək. Keks, görün, nə qədər yeməyi bişirmək olar bizim tavaların sayəsində. Xanımlar, bu möcüzəvi tavanı isə əldə etmək istəyirsinizsə, heç bir problem yoxdur. Evdən çıxmamaq şərti ilə gördüyünüz o nömrələr ki var, aşağıda gördüyünüz nömrəyi yığmaqla çox rahat şəkildə sifariş edə bilərsiniz. Həm də evdən çıxmamaq şərti ilə sadəcə və sadəcə gördüyünüz bu nömrələri yığırsınız. Bir də qeyd edim ki, Azərbaycanımızın istənilən bölgəsinə çatdırılma var, Tərənə xanım. Pulsuz. Bəli, pulsuzdur özü də. Yəni, evdə gördünüz, televiziyada gördünüz bu məhsulu bəyəndi. Siz də rahat şəkildə yeməklərinizi dadlı formada hazırlamaq istəyirsiniz və bu tavanı əldə eləmək istəyirsiniz. Sadəcə bu nömrələri yığırsınız və tavamız bir neçə saatdan sonra artıq sizindədir. Evinizdədir.